Şamaxıda Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə Türk Dövlətləri Təşkilatının 7-ci iclası keçirildi. İclasda Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev və Türk Dövlətləri Təşkilatının baş katibi Bağdat Amrev ilə birlikdə Türkmənistanın, Özbəkistanın, Qazaxıstanın, Türkiyənin və Macaristanın turizm rəhbərləri iştirak etdi. Tədbirdə çıxış edən Fuad Nağıyev bildirdi ki, iclasın əsas məqsədi müasir İpək yolu turizm marşrutunun inkişafının təşkilatı üzv dövlətlər arasında əlaqələrinin daha da möhkəmlənməsinə xidmətidir. Sədr vurğuladı ki, ölkəmizdə gəlmə statistikasında Türk dövlətlərinin payı çoxdur və bu da inkişafa təkan verir. Daha sonra çıxış edən Bağdat Amrev isə Şamaxı şəhərinin 2023-cü il üçün Türk dünyasının turizm paytaxtı seçildiyini bildirdi. Baş katib qeyd etdi ki, əlaqələrin bütün müstəvilərdə inkişafı turizm sahəsinə də müsbət təsir göstərəcək. 7-ci iclas keçirilir. Əlbəttə ki, biz uzun bir yol gəlmişik bu iclasa qədər. Bizim ümumi müzakirə etdiyimiz məsələlər var ki, bu daha çox Türk dövlətlərinin mədəni tarixi irsi ilə bağlıdır, tanıdılması ilə bağlıdır, daha geniş turizm potensialının deməli auditoriya çatdırılması ilə bağlıdır. O cümlədən əlbəttə ki, İpək yolu marşrutu ilə, İpək yolunun verdiyi turizm məhsulları ilə bağlıdır. Bizim ölkələrimiz bilirsiniz, dost ölkələrdir, qardaş ölkələrdir, yaxınıq bir-birimizə və əlbəttə ki, ilk növbədə daxili turizmdən söz gedir ki, ölkələr arasında, regional ölkələr arasında olan daxili turizmdən gedir, böyük bir təşkilatın daxili turizmdən və əlbəttə ki, digər ölkələrdən, digər məsəl üçün çox daha geniş coğrafiyadan Türk dövlətlərinə turistlərin cəlb edilməsindən gedir. Burada həm kombo turlar gedir, yəni ki, birgə marşrutların qurulmasıdır, birgə məhsulların hazırlanmasıdır. Misal üçün, ski road, golf marşrutu var ki, biz Azərbaycanın təşəbbüsü ilə bunun üzərində iş qurulur. Bu xizəkçiliklə bağlıdır, golfla bağlıdır, sağlamlıqla bağlı olan Silk Road brendi altında olan məsələlərdir. İclas bitdikdən sonra isə jurnalistlər üçün mətbuat konferansı keçirildi. Konfransda çıxış edən baş katibin müavini Mirvahid Əzimov və agentliyin aparat rəhbəri Kənan Qasımov medianın suallarını cavablandırdı. Onlar azad olunmuş torpaqların böyük turizm potensialına malik olduğunu və bu ərazilərdə aparılan quruculuq işlərinə təşkilata üzv olan dövlətlərin cəlb olunduğunu dedilər. Həmçinin görüşdə Türk Dövlətləri Təşkilatının turizm üzrə yol xəritəsi sənədinin qəbul olunduğunu da bildirdilər. Mətbuat konfransından sonra jurnalistlərə müsahibə verən baş katibin müavini Mirvahid Əzimov vurğuladı ki, Şamaxının Türk dünyasının turizm paytaxtı seçilməsi ilə əlaqədar tədbirlər planı artıq hazırlanıb. Sadəcə öz təsdiqini gözləyir. Bundan başqa turizmin inkişafı üçün yol xəritəsi təsdiq olunub. Qış və golf turizminin inkişafı üçün daha sıx əməkdaşlıq etmək barədə razılığa gəlmişik. Bu, bizim təşkilatın fəaliyyət istiqamətlərində yenilikdir. Buna görə Azərbaycana təşəkkür edirik. Həmçinin turizmin inkişafı üçün ekspertlərin işçi qrupunun təsis edilməsi razılaşdırılıb. Türk ölkələrinin ən yaxşı kəndi layihəsini hazırlayacağıq. Düşünürəm ki, bu, Türk dövlətlərində kənd turizminin inkişafına tövbə verəcək və ən yaxşı kənd nominasiyası uğrunda Türk dövlətləri arasında rəqabət yaradacaq. Şamaxı şəhəri Azərbaycan Şirvanşahlar dövlətinin mərkəzi olub. Qonağı olduğumuz bu şəhər tarixi və mədəni abidələri ilə də məşhurdur. Buna görə də biz Şamaxını Türk dövlətlərinin turizm mərkəzi seçdik. Əminəm ki, növbəti il ərzində Şamaxıda keçirəcəyimiz tədbirlər bu şəhərə olan marağı daha da artıracaq. Qeyd edək ki, Şamaxı şəhəri 2023-cü ilin yanvarından 2024-cü ilin yanvarına qədər Türk dünyasının turizm paytaxtı elan edilib.